Zülmə eğilmeyen başı nizədə gəzdirər fələk. Ayağını əsir edib, qatavra düzdürər fələk. Filankəsin haqqında rahatçılıqla danışan adamlar var. Kimi deyirsiniz filankəsi ömrü boyu oyla üzbəz çıxmayıb. Ömrü boyu bir kəlmə kəsməyib. Filankəsi, hə, vəşi, o içən adamdır, o çəkir. O, nə bilim, zinakardır. Əm kuntum şühədə, şahid vüz və şahid olmasan danışırsan. Bəzi hindi, bəzi adamlar deyirlər ki, yaxşı sən deyirsən, ahirət var, özün görmüsən, belə sözlər var axı. Sən bəs deyirsən, Allah təkdir, sən mən görmüsən, o təkdir. Bu suallar, hindi məsələ başqadır. Allah Teala deyir ki, əm kuntum şühədə, şahid olmuşuz buna. Sonra dalıcan özü deyir ki, Həzrəti Yaqub belə dedi, belə dedi, belə dedi. Deyir ki, xeyr ola, onlara inanmayaq, sənə inanaq. Hansı birinə, o da deyir, bu da deyir. Heç birimizdə bunu görməmişik. Yaxşı görməmişiksə, hansına inanmalıyıq insafən? Bax, məntiq burada işə gəlir. Həzrəti Yusifin məsələsində Züleyha Həzrəti Yusifə şər atmışdı. Orada bir nəfər çıxdı, Quran ayəsindən gedir söhbət, bir nəfər çıxdı, dedi, əgər köynəyə qabaqdan cırılıbsa belə, arxadan cırılıbsa belə. Məşhurda hamınız bilirsiniz. Arxadan cırılıbsa Züleyxada da təxsir, qabaqdan cırılıbsa Yusifdə də təxsir. Həmin onu deyən adama Quran nə deyir? Deyir, şahid gəldi. Məhzələ şahid sözü ilə, şahid gəldi. Biz adətən şahid kimə deyirik? Bir şeyi müşahidə eləyən, gözü ilə müşahidə eləyənə biz şahid deyirik. Amma Allah-u Teala məntiqlə danışan adama nə dedi? Şahid dedi. Bir dağın arxasından tüstü çıxırsa, ehtiyac yoxdur gedəsən, aşasan, baxasan ki, orada yanğın var, sonra zəng eləyəsən, bacarın. Hələ od üstünü görən kimi bilirsən ki, od var orada. Elə də elə dör. Bu hələ şahid qismində gedirsən. Allah-u Teala deyəndir, sən sual verirsən, məyən biz şahidik Həzrəti Yaqubun nə dediyinə, biz deyirik ki, Quran belə deyib. Quran belə deyib, diqqət edin, Allah kəlamıdır. Onlar elə belə deyir. Biz dedə babadan belə eşitmişik. Eynən indiki söhbətdə. Deyirlər, məsəl üçün, filan vaxtı orucduqda, məsəl üçün, başı yumaq olmaz, hə? Deyil mi, harada yazılıb olmaz? Başı bütövlükdə suya soxmayın, amma başı bu yuda burada nə var? Yox, biz hələ dedə-babadan belə işitmiş. Bu, həmən söhbətdir. Mən sənə fiqh hökum deyirəm, şəriət, fiqh açıram, göstərəm, budu, budu. Biz hələ dedə-babadan belə, bizlərdə hələ Ramazan ayı girəndən hamamın qapısını bağlayardılar, heç yetişilməz. Yazıq. Məsəl üçün də belə. Filankəsin haqqında belə rahatçılıqla danışır sanki. Filankəs filan adamdır. Ala, nə bilirsən, bu boyda ittiham ola. Elə deyirlər. O, sənin üçün də çox söz deyirlər. Neyin, necə eləyək? Bu məntiq deyilən bir şey var. Həzrəti Musaya Allah məntiq öyrədir. Həzrəti Musaya qarşı Fironun öz dəstəsindən olan adam xəyanət eləyir. Özünki adama xəyanət eləyəndə yandırırax adamı. Həzrəti Musa əl açır Allahdan qarğış eləyir. Onun məhv nabud olmağını istəyir. Allah Teala ona deyir ki, mən razıyam, eləyim onu. Amma bir ədalət deyilən bir şey var. Bu şəhdlə eləyirəm ki, aranızda kim çaşdı, o dəqiqə onu məhvünə abud eləyim, razısan? Kim razı olar? Bir adam sənə haqsızlıq eləyib, yandırıb töküb səni. Diyanırsan üzü qibləyə, açırsan əllər və dərgaha, allı güllü bunu qarğış eləyirsən. Elə bir ki, Allah sana deyir ki, oldu ləhbək, ey mənim bəndə başsa, eləyirəm. Amma bu sənə də aiddir, sən də çaşdın, sənə də eləyəcəm. Bir qərar ver. Sərf eləyər insana bu. Kimə sərf eləyər? Kim cavab deyirdi ki,
Mən səhv eləməyəcəm. Mən səhv eləmirəm. Qorxulu məsələdir. Onu öyle Allah'ın işine karışmayalım.